Atəşkəs haqqında əldə olunmuş razılaşmaya baxmayaraq, Ermənistan Silahlı Qüvvələrinin bölmələri sentyabrın 28-i saat 18:00 radələrində ordumuzun Kəlbəcər rayonunun Alagöllər istiqamətində yerləşən bölmələrini müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Müdafiə Nazirliyindən verilən xəbərə görə, atəş nəticəsində hərbi qulluqçumuz İskəndərov Nicat Hidayət oğlu yaralanıb. Hərbi qulluqçumuza lazımi tibbi yardım göstərilir. Azərbaycan ordusunun qeyd olunan istiqamətə dislokasiya olunan bölmələri tərəfindən adekvat cavab tədbirləri də görülüb. Bildirilir ki, baş vermiş insidentə görə bütün məsuliyyət vəziyyəti məqsəd yönlü şəkildə gərginləşdirməyə çalışan Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür.